Romadakı La Sapienza Universitetinin nəzdində fəaliyyət göstərən Azərbaycan üzrə Araşdırmalar və Tədqiqatlar Mərkəzində 20 yanvar faciəsinin 26-cı il dönümü ilə əlaqədar tədbir keçirilib. Azərbaycan İtaliya Gənclər Assosiasiyasının vitse-prezidenti Məryəm Mehdiyevin moderatorluğu ilə keçirilmiş tədbirdə əvvəlcə 20 yanvar şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbiri açan Azərbaycan və Qafqaz üzrə Gənc İtalyan Tədqiqatçılar Assosiasiyasının prezidenti professor Daniel Pomier bildirib ki, tarixə nəzər saldıqda azadlıq uğrunda gedən mübarizədə xalqlarımızın şəhidlər verdiyinin şahidi oluruq. Azərbaycanın müstəqillik tarixi barədə artıq İtaliya ictimaiyyətinin də məlumatlı olduğunu bildirən Daniel Pomier 20 yanvar gecəsi həyatını itirmiş insanların əziz xatirəsini ehtiramla yad edib. Azərbaycanın İtaliyadakı müvəqqəti işlər vəkili Vüqar Hacıyev 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə təpədən dırnağa qədər silahlanmış Sovet ordusunun heç bir xəbərdarlıq edilmədən Bakıya yeridilərək Azərbaycan xalqına vəhşicəsinə divan tutmasından danışıb. Sonra Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə ərsəyə gəlmiş Şuşa Qalası filminin təqdimatı olub. Şuranın əməkdaşı Toğrul Məmmədli çıxış edərək azərbaycanlı tələbələrin xaricdə təhsil aldıqları universitetlərdə iştirak etdikləri tədbirlərdə ölkəmizlə bağlı həqiqətləri, o cümlədən 20 yanvar faciəsi haqqında məlumatları təbliğ etməkdə fəal olmağı çağırıb. Sonra çıxış edənlər 20 yanvar hadisələrinin Azərbaycanın azadlığı və ərazi bütövlüyü uğrunda mübarizə tarixinə qəhrəman səhifəsi kimi daxil olduğunu söyləyiblər. Sevda Cəfərova, Maqsud Dadaşov, Elmin Laçınov, Azərtac Roma.